Agil narkotikdən istifadə etmək dedilər bir ara. Ümumiyyətlə 50 yaşına çatmış şəhərdə sən kişi tapsan ki, desə ki, tövbə tövbə mən görməmişəm. Nə danışırsan? Mən bildiyim qədərini sizin heç kimlə görüşməmə səbəbiniz də məsəl o xanımdan sonra olub. Bu məlumatlar hardan sizdə? Yaxşı, həyatınızda nə isə desələr, bunu kəs, montaj elə qoy, nəyə kəsib atardınız? Salam, xoş gördük. Salam. Necəsiz? Təşəkkür. Kimdir Aqil Emquliyev? Aqil Emquliyev senarist, rejissor, aktyor, montajor və s. və s. və s. Uşaqlıq illəriniz necə keçib? Məsələn, doyunca yaşamısınız mı uşaqlıq illərini? Bəli, mənim uşaqlıq illərim keçib Sovet dönəmində. Yayda valideynlərin tərəfindən sürgün olunurdum. Ya bir baba nənə gilə, ya obisinə. Deməli, bir baba nənəm yaşayırdı Bilgədəm, digərləri yaşayırdı Dağlı Qarabağda. Dağ adamı həm Abşeron adamı, belə deyim. Yəni, iki mədəniyyəti hopdurdum canıma. Necə bir insandır Aqil? Gəliz, görsəndiyimdən qat-qat yumuşaq insanım əslində. Sizin üçün motor sözü nə deməkdir? Həyatımın yarısı motor sözünə keçib, action. Bəxtinizi gətirib dostlarıdan. Deyərdim ki, hə. Bax, dost sözünü deyəndə biz deyirik, dost nə deməkdir? Mən deməkdir. Siz özünüzlə mi daha çox dostunuz, yoxsa dostlarınızla? Bəli. Mən hərdən, hətta günlərlə ola bilir ki, heç kimi ünsiyyətdə olmuram. Təkliyi daha çox sevirəm. Yəni, mən öz təkliyimi, öz tənhalığımı kifayət qədər doldura bilən insanım. Sıxılmırsınız da, onu da belə çıxır təklikdə. Əksinə, məni insan kütləsi sıxır çox. Mən ona görə təqdimatlardır, belə şeylərdir, xoşlamıram. Şayələrə münasibət necədir? Şayələr. İnsan həyata elə başdan əqa deyəsən, şayələrdən ibarətdir. Sizin haqqınızda şayələrdən biri ən son mən eşitdiyim məşhur bir xanımla olmuşdu. Doğru idi yoxsa? Çox məşhurlarla. Niyə belə az? Yox, çox idi və son eşitdiyim dedim. Doğru idi mi, yoxsa şayə idi mi? Düzü, şayələr axı deyirlər bəzən, deyirlər həqiqət də var onda, yalan da var onda. Kişi və qadının əsasında iki dənə sənətçinin bir yerdə işləməsi, təbii ki, kütlədə müəyyən söz-söhbət doğura bilər. O zaman biz doğrudan dostuyduq, biz işləyirdik. Aqil, yaşda böyük bir xanımla sevgi yaşasanız? Cavanlığımın yarısı da keçirdim, mən 20-25 yaşımda. Olub ki, hamısı məndən yaşda böyük olub. Yaşın fərqi özünü harada göstərir? Yaşın fərqi özünü göstərir həyata münasibətdə. Qadınlar kişilərdən tez böyüyür və daha tez qocalır. Siz qocaldırsınız da bizi. Müxtəlif fərziyələr var, amma fakt budur yəni. 20 yaşında qadın rahat 30-35 yaşında kişilə söhbət edə bilər. 7-8 ildir yəqin ki. Mən hətta kimlənsə dostlar çağırır, gedək bura, gedək bura, gedək oturaq. Mən çalışıram, gedməyim. Nəyə görə? Günü-gündən bizim kütlədə artan abdallığın səviyyəsi ilə, nadanlığın səviyyəsi ilə rastlaşmaq istəmirəm sadəcə. Amma mən bildiyim qədərini sizin heç kimlə görüşməmə səbəbiniz də məsəl o xanımdan sonra olub. Yox, nə danışsın? Yəni, depresiya düşmüşsünüz, heç ara çıxmaq istəməmişsiniz. Yox, olub qadınlar elə. O vaxtı da, daha sonra mən getdim İstanbulda, bir ilə yaxın İstanbulda oldum. Orada da yəni tək deyildim. Geri qayıdandan sonra da tək deyildim. 2009-cu ildə mən sizə müsahibə alanda dediniz, bir gündəliyim var. O gündəlik hələ də davam edir, yoxsa? Mən bir dəfə gündəliyə aparmışam zaman vaxtı. Və onu keçmiş həyat yoldaşım bir dəfə keçirdi bəlinə. Ona görə mən təcrübəm var yəni gündəliyə aparmaqda. Ona görə mən bəzi məqamları elə yazıram ki, mən özüm bilim nə var, nə yoxdur. Birdən kimsə görər və başa düşməz yəni. Aqil, sizdən bir neçə veriliş qabaq. Bizdə Kənan əmim əyləşmişdi bu kresloda. Soruşdum ki, Kənan nədən qorxur? Dedi ki, Allahdan qorxuram, Allahı tanımayandan qorxuram dedi və sonda belə bir söz dedi, bir də qadın şəhərindən qorxuram dedi. Eyni sualı sizə ünvanlasam, nə cavab verərsiniz? Qadın şəhərini keçmişəm, yəni o keçmiş etapdır. 2013-də onu da keçdi, yaşadıq.
altından çıxdıq şükür Allah'ım. İnsanın qorxmağa çox şey var. İnsanın qorxmağa çox məqam var. Mənim yeganə qorxduğum bir şey var ki, mənim beynimdə olan çox deyil yani. 5-6 layihə var. Mən onları bitirib rahat gəlmək istəyirəm. Mən belə anladım ki, hələ ki klip çəkilişi yoxdur. Mən klip çəkmirəm çoxdan. Aha, bilirəm. Film yoxdur. Onda Aqilim Quliyev nə ilə dolanır? Həmişə reklamla dolanır Aqilim Quliyev. Yanlış bir fikir vardı ki, Aqil klipdə çəkir. Mən həyatımda 55-56 klip çəkmişəm. Cəmisi. Sadəcə mən mahnıları seçə bilmişəm. Çox məşhurlarla işlədiniz. Bəli. Çoxuna klip çəkdiniz. Ən çox sizin ürəyinizə yatan hansı məşhur idi ki, onunla sizə daha rahat idi işləmək? Faiq Ağayevlə mən işləmişəm, Aygün Kazımova ilə. Çox işləmişəm Aygün özlə. Ən çox işləmişəm Aygünlə. İşləmişəm Röyə ilə, işləmişəm Zülfiyə xanımla bir dəfə. Aktor kimi təbii ki, Faiq Ağayeva və Aygün xanımı çatan yoxdur təbii ki. Röyə ilə mən daha çox reklam işləmişəm əslində. Reklam kampaniyaları. Aqil, narkotikdən istifadə etmək dedilər bir ara. Ümumiyyətlə, 50 yaşına çatmış şəhərdə sən kişi tapsan ki, desək ki, tövbə tövbə mən görməmişəm. Nə danışırsan? Yəni, biz Bakıda böyümüşük, təbii ki, görmüşük. Bəs yaxşı, bunu necə bitirdiniz o narkotiklə olan münasibəti belə deyək? Bitirdiniz mi? Çox rahat. Çox razıyam mən, heç nəyə vərdiş eləmirəm. Heç nəyə. Nə insanlara, nə sevgililərə. Hətta. Bəli, mənim sabit asılacağı olduğum bir şey var, mənim peşəm. Peşə də yox, elm. 30 gündə həbsdə oldunuz da. Bəli, 36. 36. Nə öyrətdi sizə o 36 gün? Onun 30 günü keçdi tək. Tək. Amma siz təkliyi sevirdiniz. Gözəl, gözəl. Onda xoşunuza gələrdi ora. Ən xoşbəxt günlərim idi. Hə? Onda xoşunuza gələrdi ki, tək keçirmişsiniz. Bəli. Aha. Özün öz fikirləri beşidirsən, tək olanda. Mobil telefonsuz, rabitəsiz. Yanınıza ancaq ziyarətə ananızdan başqa heç kim gəlmirdi. Bu məlumatlar hardan sizdə? Bir dəfə ziyarətə ananız gəlir, başqa heç kim gəlməyib. Nə danışsam, mən günün bir gün hissləndim ki, gəlməyin. Kitab oxuyurdum, mani olursunuz. Sən bir dənə sirr açım. Buyurun. Mən işlə bağlıyım. Mən məsələn, material doğramışam da. Material çəkilib. Mən onu doğramışam. Yəni, çox adam bəlkə də bilmir ki, mən həyatımın əsas hissəsini özüm yığmışam. Montaj eləmişəm klipləri falan, reklamları. Kəstim, artıq şeyləri götürdüm. Daha gənc, daha ilginç, daha ekspresiv sənətkarlar o saat başlayır yığmağa. Həbə burada olacaq, burada olacaq, burada olacaq. Mən eləmirəm. Kəsib doğradım, çəkirirəm yarım gün, bir gün. Yenidən baxıram. Bu artıqdır. Yox, burada mı nə görə tullanmışam? Mən onu 3 dəfə yoxlayıram, 4 dəfə yoxlayıram. Daha sonra başlayıram yığmağa. Yığanda da bir sənə yığıram. Yavaş-yavaş artıq şeyləri yığışdıra-yığışdıra. Ona görə mən yığdığım istər reklam, istər kliplər illərdir yaşayır. Çünki mən onları çılgın vəziyyətdə yığmamışam. Ağlıma bir şey gəldi. Çox rastlaşmışam o cümlə ilə. Gəlmişkən onu deyim. Birsiz kəstim, doğradım bunu, bunu, bunu. Yaxşı, həyatınızda nə isə desələr, bunu kəs, montaj elə qoy, nəyə kəsib atardınız? Ola bilsin, ola bilsin, çox şey. Əsasən də insanları. Bəli, sadə qat əvəz. Hamımızın bir fərd kimi atılmaq qorxusu var. Unudularıq. Unudularıq. Kişilər daha çox bundan qorxur, yoxsa qadınlar sizcə? Qədim inanclara görə ruh o qədər sağdır ki, onu yad edirlər. Hansı qadınlar sizi heyran edir? Məni? Ağlı. Sizcə, sevmək gözəldir, yoxsa sevilmək? Sizə daha çox hansı... Valla, sevmək mazakizmdir. Necə sevirsiniz sevəni? Həmişə sevən olur, sevilən olur. Mən o da olmuşam, bu da olmuşam, valla. Bir də Aqil sevəndə necə olur? Necə birisinə çevirir? Ay, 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 ay.
felaket olmuşum, felakete dönmüştüm ben. Ben özüm için felaketiydim. Özümü tam idare edebilmirdim aslında. Yani özümü, o emosyaları ben aparmıştı. Hemenli baştım. Ve o vakti yaşadım narkotiklerle problem. Daha sonra dedim, bir de gidi ya, bir de gidi ya, bir de gidi ya, bir de gidi ya, hani. Böyle bir sual versem ki, alovlu sevgi deyirik. Hı-hı. Dəlicəsinə sevmək. Hı-hı. Və o birdən-birə nə zaman külə dönə bilər? O mütləq külə dönəcək. Yanan bir şey mütləq külə dönür. O tez alışan, tez sönər məsələ. Tez dolması mütləq yanacaq. Mütləq yanacaq. Səbəb uzun, nə ola bilər ki? Uzun gedən, uzun gedən münasibət istəyirsinizsə, onu heç vaxt eşq üzərində qurmaq olmaz. Eşq, ehtiras üzərində qurmaq olmaz. Uzun gedən yol qurulmalıdır, qarşılıqlı hörmət. Aha. Yalnız qarşılıqlı hörmət üzərində. Və eytimat. Bax, elə bir qadın olubmu ki, həyatınızda canınızı belə qurban vermək istəmişsiniz, amma sonunda fikirləşmişsiniz ki, bunu qadına dəyməzmiş, mən niyə bu qədər bəli, özümü öldürdüm? Olub, olub. Bəli, hı-hı, mən onu quruşdan torumuza dartdım, dedim, bir dəqiqə yanım. Hara gəyəsən, necə yana, necə yana, mən daha vacibəm. Deyir ki, hər gecəm başımı yastığa qoyduğumda rahatam, çünki deyirəm ki, vicdanım rahatdır. Hı-hı. Bu gecə rahat uyuyacam. Hı-hı. Siz də ən son gecə nə vaxt onu düşünürüz? Mən deyim də, mən ki, məsələn, nəyəsə yazıram, senari, nəsə. Onu ki, bitirirsən, ya da ağır bir çəkilişi bitirirsən, mən sanki hansısa bir gözə görünməz qüvvələrə, necə deyim sənə, borcumu verirəm, yoxsa nə edirəm? Mən yalnız onda belə rahat ola bilirəm. Sırf səsinizin aşıq olan xanım olub. Yəni, səsinizə vurğun olub. O adam sevib sizin səsinizə. Və? Sualı verdim. Valla. Kişinin bir dənə səsinə görə aşıq olan qadına bel bağlamaq biraz qəliz məsələdir. Hal-hazırda ürəyi boşdur Aqiləyəm Qüliyəmin. Yoxdur. Niyə sevmirsiniz ki? Niyə sevmək istəmirsiniz? Nədən küsmüsünüz? Niyə sevmək istəmirsiniz? Niyə sevmirsən? Çox sağ olun, var da ona görə. Hamısını bir dəfə əli vermək mən ki, istəyirəm. Nəyən ki istəmirəm? Mən bir münasibətim var idi. 2 ildir ki. Bitir. Ayrıldıq, bəli. Və çalışmışam heç vaxt bir münasibəti digər münasibətlərə görə qırmayım. Mən gedəndə boşluğa gedirəm həmişə. Ən azından o münasibətlərə olan hörmətə münasibət görə. Dediyiniz var, o bitib dediyiniz var. Bəli. Orada ən çox günahkar kimdə olur? Günah kimdə olur? Sizdə mi olur günah? Yoxsa qarşı tərəfdə olur? Son dəfə məndə. Bəlkə xasiyyətinizdə nəsə var? Son dəfə məndə. Məndə oldu. Yəni, nəinki məndə. Son dəfə ümumiyyətlə obyektiv və subyektiv səbəblər oldu. Yəni, biz başa düşdük ki, alınmayacaq. Yəni, biz də alınmayacaq. Belə bir şey oldu. Həyatınızda unutmadığınız, həyatda heç vaxt o qadını unutmayacaqsınız. Hı-hı. Kim olardı, bax, sual versəydim ki, bax, mən o qadını doğrudan da heç vaxt unutmayacam. Əslində, insan bizdən kimi heç vaxt unutmur. Kim? Ən çox ziyan vuran məxluqu, ən çox acı verən məxluqu. Bizim özümüzü qoruma instinktimiz var da, nəsə bizə xata görsənirsə, biz onu hop yadda saxlayırıq. Yaxşı, onda o əzab verən çoxdurmu sizdə yaddaşınızda qalan? Yox, mən bir o qədər mazakist deyiləm. Yani. Bir dəfə elə şey yaşadım, hı-hı, və düşündüm ki, yox, mən belə yaşamaq istəmirəm. Belə bir sual verəcəm, bilmirəm, qəbul edəcəksiniz bu sualını yoxsa yox. Bax, qadın olsaydınız, Aqiləyəm Qüliyevə vurulardınızmı? O baxır, mən necə qadın olacaqdım o sənəridə. Aha. Çünki insanlar, bilirsən, insanın çox maraqlı məxluqdur fırnaq arasında. Bir çox vaxt mənə baxan o qadınların gözündə, mənə yox, şəxsən mən Aqilə yox. Aha. Aqil M. Quliyevə maraq görmüşəm. Hı-hı. Sən məhəbbət fərqli olur da həmişə. Hı-hı. Var məhəbbət, tirək hörmət. Hı-hı. Var məhəbbət, tirək nə bilim nə. Hə? Bir də var məhəbbət,
şöhretpərəslik. Yanımda Agil Yemguliyev var. Mən onun yanında dayanmaya, mən Agil ilə oturdum, görüşdüm vəsəri. Mən kimdənsə də, kişilərdə də var. Mən filan kəsi sevirəm, mən filan kəsinə oturub dururam. Çox vaxt, məsələn, bizim sahənin insanları, mən fikirləşirəm ki, həm kişilər, həm qadınlar. İnsanların əsl münasibətin görmürük. Çox aldanmışsınız, Agil. Mən? Həyatda. Hamı aldanmış. Qadın tərəfdən söhbət gelir. Yox, bir iki dəfə. Bəs özünüzü çox aldatmışsınız? Yox. Mən heç vaxtı gizlətməmişəm. Nə yaşımı? Heç inanmadım. Nə yaşımı gizlətməmişəm, nə niyyətimi gizlətməmişəm. Mən heç vaxtı yalandan deməmişəm ki, mən sənə alacağım. Ailə quracağım. Mən heç vaxtı heç kimin nişanlısına yaxın gelməmişəm. Heç vaxtı heç kimin həyat yoldaşına yaxın gelməmişəm. Mənim öz kodeksim var, bəli. Özü mütləq kodeks. Heç kimin qızını torlamamışam. Mənim qəti kodeksim var yəni. Mən bu kodeksini yaşayıram. Heç vaxt mən yaşamışam ki, heç kim mənim yaşayışımdan zərər çəkməsin. Mən heç vaxt gizlətməmişəm ki, mən evli olmuşam. Mən heç vaxt gizlətməmişəm ki, mənim qızım var. Siz özünüz tanınmışsınız, artıq bilinir. Yəni, Agil Yemguliyev deyəndə bilirlər ki, hə, siz ailəli olmuşsunuz. Bu saat cəmaat o qədər təmbəldir ki, cibindəki Google-a girməyə ərinir. Qaldı ki, məlumat toplasın. Aha. Valla. Amma siz çox tanınmışsınız. Google-a ehtiyac yoxdur məncə. Var, var. İnsan... Hərdən ən aciz görsənən, ən bədbaxt görsənən bir məxluq çevrilib elə bir əcdahaya dönür ki, hər bir insan allana bilər. Hər bir insan allana bilər.